Mənim adım Mokko'dur. Sənin adın nədir? Yox, yox, məndən qorxmuyor. Xahiş eləyirəm, gəlin dost olaq, nə olar? Mokko, biz onu götürənə qədər Azərbaycanda küçələri dolaşan evsiz itlərdən biri idi. Azərbaycanda heyvanların xilas edilməsi mərkəzi 2009-cu ildə yaradılıb. Əsas məqsədi küçə heyvanlarının sayına nəzarət etməkdir. Biz Azərbaycanda heyvanları müdafiə edən ilk və tamamilə qeyri-ticarət təşkilatıyıq. Biz evsiz və atılmış heyvanları xilas, müalicə, peyvənd edib xüsusi mikroçiplərlə təmin edirik və onlara sevgi dolu ev tapmağa çalışırıq. Hətta bundan sonra belə biz onlara tibbi dəstək göstərməyə davam edirik. AARC Azərbaycanda heyvanların xilas edilməsi mərkəzi artıq bütün heyvansevərlər üçün görüş yeri kimi populyarlaşıb. Biz hər kəsi layihələrimizə könüllü şəkildə dəstək olmağa dəvət edirik. Həmçinin bizim son avadanlıq, yüksək ixtisaslı həkim və cərrahlar işləyən müasir klinikamız da var. Orada biz ev heyvanlarınız üçün doğma evdəki kimi yüksək keyfiyyətli qayğı və müalicə təqdim edirik. Əsas məqsədimiz Azərbaycanda tərəfdarlarımızın sayını artırıb heyvan həvəskarları ilə qlobal əlaqələrimizi gücləndirməkdir. Biz heyvan hüquqlarının müdafiəsi və onlara qayğı sayəsində ən uğurlu təşkilatlardan biri olmağa çalışırıq. Ev heyvanlarını pulla yox, bizdən alın. Ana, gəl bunu evə aparım.